Birleşmiş Ştatlar həm də maraqlıdır ki, onun moderatorluğu ilə bu sülh prosesinə ən azından bir irəliyə addım olsun. Çünki Cənubi Qafqazda onun mövqeyinin də möhkəmlənməsini istəyir. Amma bunun bir məsuliyyəti də var. Biraz əvvəl biz Rusiya, İran, Fransa dedi, elə Ermənistan da sülhü istəyir, biraz əvvəl siz də dediniz. Amma daxildə müdaxilələr kifayət qədərdir və Qarabağ separatçıları, Qarabağ klanı. Bütün bunların məsuliyyətini Birleşmiş Ştatlar daşıya biləcəkmi? Onun əsas o dediyiniz cədvəli nədən ibarət olacaq? Əgər Amerika Birleşmiş Ştatları Cənubi Qafqazda güclü, vahidləşmiş bir region istəyirsə və bu regionu onlar istəyirlər sözsüz ki, səbəbdə burada söhbət istəyin dərəcəsindən gedir. Məsələn, Zəngəzur koridoru məsələsində bu öz açıq aydın özünü ifadə edir. Zəngəzur koridoru onlar üçün vacibdir. Amma bir o qədər də vacibdir ki, onun o istiqamətdə resurslarını konsolide etsinlər, bu məsələdə təzyiq nümayiş etdirsinlər. Onlar istəyirlər ki, bəli, Rusiyanın və İranın nəzarəti olmayan belə bir koridor olsun və bu koridor Azərbaycandan keçir, bir səsə Ermənistandan keçir və bu istiqamətdə ona da bir konseptual yanaşma var. Amma bu onlar üçün indiki məqamda elə də birinci dərəcəli prioritetlər sırasında deyil. Amma sülh müqaviləsi artıq onlar üçün prioritetdir. Onlar istəyirlər Azərbaycan və Ermənistan arasında belə bir sülh müqaviləsi olsun. Bunun da yolu Ermənistana təzyiq etməkdir. Çünki mövqələr yaxınlaşdırılanda Ermənistana bu istiqamətə təzyiq olmalıdır. Amma Amerika Birləşmiş Ştatlarında da müxtəlif dairələr var. Orada erməni pərəst dairələr də mövcuddur. Amma Dövlət Departamentinin xarici siyasətinin əsas konstruksiyası bizim maraqlarımızla böyük ölçüdə uzlaşır. Söhbət burada maraq var, lakin o maraq onlar tərəfindən nə dərəcədə kritik qiymətləndirilir sualıdır. Yəqin ki, kritik qiymətləndirilmə sayəsində müəyyən bir irəliləyiş olmalıdır. Və Rusiyanın Ukraynada tədricən məğlub olması, Azərbaycanın daha önəmli bir qaz ixracatçısı kimi dünya bazarında görünməsi, eləcə də koridorlar məsələsi, kommunikasiyaların açılması bu kontekstdə bu kritiklik dərəcəsini şübhəsiz ki, artırır. Amma yetərincə artıracaq mı? Bu çox önəmli sualdır. Vaşinqtonda olan görüşlər, hələ davam etməkdə olan görüşlər görünür ki, Amerika Birləşmiş Ştatlarının çox ciddi niyyəti var. Amma ciddiliyin də müxtəlif fazaları və dərəcələri var. Biz onu görəcəyik qarşıdan gələn müddət ərzində.